Hal-hazırda Heydər Əliyev adına Beynəlxalq Havalimanındayıq. Uzun zamandır xərçəkdən əziyyət çəkən və Türkiyədə əməliyyat olunan xalq artisti Ağadadaş Ağayev artıq Bakıya qayıtdı. Sensiz gelen yaz değil, eminler, dilimler melersin. Sen oldun, sen oldun, cuma yerim sen oldun. Tibb elmi möcüzələr yarattı. Qiyamətdir Allah Allah, gecdir daha. Sen oldun deyərək, oxuduğu mahnıların sözlərini qəlbində əzizləyib, milyonlarla insanın qəlbini ötürən, yaşadığı ağrıları, acıları ürəyində səssiz dinlədən, sevilən müğənnimiz Ağadadaş Ağayev, nəhayət ki onu sevənləri intizardan qurtardı. O, xərçəng xəstəliyinə qalib gələrək vətənə döndü. Özümü Allaha təslim elədim və o təslimatla yaşadım, heç vaxtı bir dəfə uf demədim və gülə-gülə hacı bilir, həmişə bu xəstəliyi yaşadım, gülə-gülə böyük emosiyayla dostlarıma, ətrafıma heç bir sıxıntı yaratmağa çalışmadım. Mən baş əyirəm xalqımın qarşısında, o sevgi dolu o arzular, o istəklər, o yazılar, o necə deyərlər, dualar ki mənim ünvanıma səslənmişdi, onların hamısını mən bir-bir oxumuşam. Mən doğrudan da fəxr eləməliyəm ki, belə bir xalqın oğluyam. Belə bir xalqa daha çox xidmət eləməliymişəm mən. Bundan sonraki həyatımda onu mən özüm üçün bir şuar eləyəcəm. Sənətçilərdən kimlər sizə zəng elədi, kimlər maraqlandı? Valla sənətçilər hamısı mənlə maraqlandılar, sağ olsunlar. Buradan həmin zaur izləyicilərinə, həmin zaur verilişinə çıxacağınızın sözünü verə bilərsinizmi? Hə, kanalı dəyişib, amma zaur elə həmən zaurdur. Çox adamın proqramına getməyəndə zaurun proqramına gedirdim, onun da bir tarixçəsi var. Bir arada mən çox onu incidirdim, söz verirdim, gedmirdim, yaxud heç belə getmirdim proqramına. Deyirdim, artıq bu mənə heç vaxtı səsimi verməz, çünki onun radioda da proqramı var idi. Bunu mən o qədər incidirdim, incidirdim, bu gedirdi, baxırdım elə haçın açırsan, Zaurun radiosundan mənim səsim gəlir. Dedim, bu qəribə adamdır, mən bunu incidirəm, bu mənim səsimi verir, gündə bir az da artırır. Ondan sonra dedim, sən kişi adamsan, mən artıq sənin verilişə gələcəm. Və söz verirəm ki, inşallah gələcəm, amma tarixin təyin eləyə bilmirik. Hər halda indi bir həftə, 10 gün gələrik, bir inşallah Zaurla da biraz dərdləşərik.